Salam dəyərli Umtaqron izləyiciləri, hər birinizi xoş gördük. Pres bağlayan maşını dedikdə ilk ağla Fimax firmasının 5690 seriyalı pres bağlayan texnikası yada düşür. İtalyan texnologiyası ilə hazırlanmış Türkiyə istehsalı texnikadır. Sözü keçən texnikamız bütün gərgin iş sahələrində yüksək verimlilik, dayanıqlıq və manevra qabiliyyəti ilə görə biləcəyiniz ən gözəl texnikalar sırasındadır. Bu model əsasən böyük sahələrdə professional traktoristlər və böyük fermerlər üçün özəl olaraq istehsal olunmuş bir texnikadır. Texnikamız 2 iplidir və 50 at gücünə malikdir. Bağladığı saman presinin ağırlığı 20-25 kq, yonca presinin ağırlığı isə 25-35 kq. Və vurgulamaq istərəm ki, bir sahafda uzunluğu maksimum 1 metr olmaqla 350 ədəd pres bağlama imkanı yaradır. Texnikamız hidrofiklidir və toplayıcı dəstək təkərləri isə mövcuddur. Sözü keçən texnikamızın eni 2.55, uzunluğu 5.11, hündürlüyü 1.82, ümumi çəkisi isə 1850 kq-dır. Nəzərinizə çatdırmaq istəyirəm ki, ip dolabların sayı 8-dir. Sözü keçən texnikamızın sahədə göstərdiyi yüksək performansı ilə sizləri baş-başa buraxıram. Sizlər də həmin bu texnikanı Umut Agro şirkətindən 40% dövlət dəstəyi ilə əldə edə bilərsiniz. 050-382-36-36, 070-382-36-36.